Ukrayna prezidenti Vladimir Zelenski ölkəsinə Avropa İttifaqı üzvlüyünə namizədlik statusunun verilməsini qələbə adlandırıb. Dövlət başçısı müvafiq qərara görə Avropa İttifaqı liderlərinə təşəkkürünü bildirib və namizədlik statusunun verilməsini Ukrayna və Avropa İttifaqı əlaqələrində tarixi məqam kimi qiymətləndirib. Ukraynanın gələcəyi Avropa İttifaqındadır, deyə Zelenski Twitter hesabında yazıb. In the shadow of war in Europe. Yeri gəlmişkən, Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba və Avropa İttifaqının Xarici Siyasət və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Josep Borrell namizədli statusuna dair qərarla bağlı birgə bəyanatla çıxış ediblər. Onlar Ukraynanın Avropa strukturlarına inteqrasiyasına hazırlıqların dərhal başlandığını bəyan ediblər. Kuleba və Borrell bunun Avropa İttifaqı və Ukrayna üçün, eləcə də qitədə sülh və demokratiya üçün həlledici an olduğunu vurğulayıblar. Ukrayna hökumətinin Avropa və Avroatlantika İnteqrasiya Ofisinin rəhbəri Natalia Forsyuk isə ölkənin ittifaqa daxil olması üçün təxmini tarixi açıqlayıb. Onun sözlərinə görə Ukraynanın 2029-cu ildə Avropa İttifaqına üzv qəbul olunacağı gözlənilir. Ölkənin bundan əvvəl quruma daxil olması ehtimalının az olduğunu deyən hökumət rəsmisi bunun üçün qanunvericiliyin qaydaya salınmasının vacibliyini vurğulayıb. Natalia Forsyukun sözlərinə görə üzvlüklə bağlı danışıqlara hazır hazırlığın gələn ilin əvvəlində başlanması gözlənilir. Fərda Abbasova, Ləman Təmirzadə, ASTV Xəbər.